Tarixə maraq göstərənlər, hələ xüsus da ki, Azərbaycan tarixi ilə dərindən maraqlananlar üçün çox maraqlı bir tədbir keçirilir. Heydər Əliyev mərkəzində Ağqoyunlu dövlətinin yaradıcısı, Azərbaycanın ilk diplomat xanımı Sara Xatunun oğlu Uzun Həsənin məhz o hökmranlıq sürdüyü dövrə aid, onun fəaliyyətinə dair bir gözəl bir sərgi keçirilir və insanlar təbii ki, əgər sizə əlavə və ya bilmədiyiniz məlumatlar lazımdırsa, öyrənmək istəyirsinizsə, təbii ki, üst tuta bilərsiniz. Məhz Heydər Əliyev mərkəzinə çox maraqlı bir sərgi ilə tanış ola bilərsiniz. Bu sərgi davam edəcək, hələ yanvarın 17-sinə qədər vaxt var. Sadəcə mənə maraqlıdır, görəsən bu sərgidə Uzun Həsənin doğrudan mı real siması, yoxsa bu rəssamların öz təxəyyülünün məhsuludur? Çünki İslam dinində bir qədər bu şəkil məsələsi sual altında mübahisə doğuran məsələdir. Şah İsmail Xətai, o da onun babası, bilirsən, Uzun Həsən onun babasıdır. Və Ağqoyunlu hökmdarı Azərbaycan tarixində çox vacib figurlardan biridir. Əlbəttə, onun rolu çox olub. Və bu sərgidə yəqin ki, onun keçdiyi o hakimiyyət yolu, onun o fəaliyyət yolu əks olunub. Şəxsən mənə maraqlıdır. Baxmaq istəyərdim, indi gəlin virtual da olsa səyahət edək, görək orada nə kimi rəsm əsərləri var. XV əsr Azərbaycan cəngavərlərinə aid zirehlər, silahlar, qılınc və xəncərlər, arxeoloji qazıntılar nəticəsində tapılan keramika nümunələri, mis əşyalar. Heydər Əliyev mərkəzində təqdim olunan yeni unikal sərgi ziyarətçiləri zamanda səyahətə aparır. Uzun Həsən Ağqoyunlu dövlətinin hökmdarı adlı yeni açılan ekspozisiya Ağqoyunlu dövlətinin banisi Uzun Həsənin anadan olmasının 600 illiyinə həsr olunub. Sərginin rəsmi açılış mərasimi xalq artisti Munis Şərifovun bədii rəhbərliyi ilə qədim musiqi alətləri ansamblinin çıxışı ilə başladı. Daha sonra əməkdar artist Nailə Məmmədzadənin bədii rəhbərliyi ilə Mirvari rəqs qrupunun ifasında qılıncılar ilə rəqs təqdim edildi. Helikon Opera Moskva Musiqili Teatrının solisti Elnarə Məmmədovanın ifasında Sarı Gəlin xalq mahnısı isə gecəyə xüsusi rəng qatdı. Tədbirdə Türkiyədən dəvət olunmuş nümayəndələr, habelə qardaş ölkənin Azərbaycandakı səfiri Cahid Baxçı, yerli və xarici mədəniyyət nümayəndələri və rəsmiləri iştirak etdilər. Çıxış edənlər ekspozisiyanın tarixi əks etdirməsindən, onun məhz Azərbaycanda keçirilməsinin əhəmiyyətindən söhbət açdılar. Qeyd olundu ki, bu sərgi Türkiyədən kənarda ilk dəfə məhz ölkəmizdə nümayiş olunur. Daha sonra iştirakçılar ekspozisiya ilə tanış oldular. İstanbul Harbiye Askeri Müzesi'nden tarihi 10 eserin getirilmesinde devlet arşivlerimizin arşivlerimizde bulunan o 30 kadar eserin yazma mektupların getirilmesinde ve kataloğun hazırlanmasında aynı zamanda da Milli Saraylar Başkanlığı'na ait Topkapı Sarayı Müzesi'nde yer alan Uzun Hasan dönemine ait minyatürleri biz buraya getirmesinde sağladık. Bu tarihi bir gün. Sərgi Uzun Həsən və Ağqoyunlu dövləti, Ağqoyunlu dövlətinin daxili və xarici siyasəti, Ağqoyunlu dövlətində mədəniyyət və incəsənət, Sara Xatun, Azərbaycan tarixində ilk diplomat qadın, Dəsbinə Xatun və digər bölmələrdən ibarətdir. Ekspozisiyadakı Ağqoyunlu dövlətinin daxili və xarici siyasəti bölməsində Sultan Uzun Həsənin yürütdüyü siyasət, Ağqoyunlu dövlətini kiçik bəylikdən böyük imperiyaya çevirməyə nail olması öz əksini tapır. Ekspozisiyada Ağqoyunlu dövlətində mədəniyyət və incəsənət bölməsinə xüsusi yer ayrılıb. Burada həmin dövrdə mədəniyyət, memarlıq və incəsənətin inkişafını nümayiş etdirən fotoşəkillər, Türkiyənin Topkapı Sarayı Muzeyi tərəfindən təqdim edilən miniatürlər, Türkiyənin Dövlət Arxivləri İdarəsi tərəfindən təqdim edilən Uzun Həsənin fərman və məktublarının surətləri təqdim edilir. Azərbaycanın və Türk dünyasının böyük bir mədəniyyəti və mədəniyyət inciləri toplanır. Keçmişi bilmədən gələcəyə getmək olmaz. Keçmişi bilmədən gözəl əsərlər yaratmaq olmaz. Bu bir növrədir. Bu bizim, necə deyim, kökümüzdür. Arxeoloji qazıntılar nəticəsində tapılan keramika nümunələri, mis əşyalar da nümayiş olunur. Eksponatlar arasında 1470-1480-ci illərə aid Təbriz miniatürlərinin əsasında tikilmiş Ağqoyunlu dövləti hökmdarının rəsmi geyimini də görmək mümkündür. Sərgi üçün xüsusi olaraq üzərində 15-ci əsrə aid nadir Təbriz miniatürlərinin təsvir edildiyi xalçalar, eləcə də Uzun Həsənin mum heykəli və portreti də hazırlanıb. Bu bizim
belə tariximizin bir böyük bir önəmli bir hissəsidir. Azərbaycanımızın bir simvolıdır və eyni zamanda bu gözəl layihədə bizim qardaş ölkə Türkiyədə iştirak eləyir. Çox gözəl bir və önəmli bir iş görüblər burada. Burada həm sənət bayramıdır, həm rəsim bayramıdır. Burada həm tarixi bizim abidələrimiz nümayiş olunur. Burada tarixi sənədlər təqdim olunur. Uzun Həsənin 600 illiyi münasibətilə istehsal olunan qızıl sikkələr də nümayiş olunan eksponatlar arasındadır. Sərgi ziyarətçilər üçün yanvarın 17-sinə kimi açıq olacaq.